Maşın alqı-satqısı ilə məşğul olan qardaşlar bıçaqlanıblar. Onların maşın almaq istəyən müştəri tərəfindən bıçaqlandığı məlum olub. Maşın almaq istəyən müştəri tərəfindən bıçaqlanan İtibar Tahirovun qardaşı 38 yaşlı Cavid Təşkilat oğlu Tahirov da bir saylı şəhər xəstəxanasına yerləşdirilib. Məlum olub ki, müştəri əvvəlcə Cavid Tahirovu, sonra İtibar Tahirovu bıçaqlayıb. Cavid yaxınları tərəfindən evə aparılsa da, vəziyyəti ağır olduğundan xəstəxanaya gətirilib. Hadisəni törədən şəxs zərərsizləşdirilərək saxlanılıb. Məlum olub ki, hadisəyə səbəb avtomobilini satan şəxslə müştəri İtibar Tahirovun mübahisəsi olub. İtibarın ilkin izahatına görə o pulu gecikdirib.